Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyalı oligarxlar Potanin, Manturov, Rotenberg muzluların üsyanı fonunda hava nəqliyyatı ilə səfərə çıxa bilər. Ölkə az xəbər verir ki, bu barədə Rusiyanın Telegram kanalları yazır. Mənbəyə görə indiki vaxta qədər məlum olanlar var. İkinci prezident təyyarəsi Tu-214 Pavel Moskvadan Sankt-Peterburqa saat 14:44-də havaya qalxıb. Müharibə üçün nəzərdə tutulmuş avadanlıqla təchiz olunub. O, Qatçina üzərində radardan itib. Oligarx və Putinin dostu Arkadi Rotenbergin biznes jeti Bombardier BD 700 bugün səhər saat 11:30-də Moskvadan havaya qalxıb və saat 15:04-də Bakıya inib. Bu uçuş dünən gecə planlaşdırılıb. Rusiya Başnazirinin müavini Denis Manturovun Sukhoi Superjet təyyarəsi səhər saat 7:00-də Moskvadan yola düşüb və gecə saat 12:06-da Türkiyənin Dalaman şəhərinə inib.